Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyədə keçirilən prezident seçkisinin birinci turu geridə qaldı. İlk turda heç kim qalib olmadı. Prezident Recep Tayyip Erdoğan seçkidə öndə olsa da, o lazım olan bariyeri 50% bir səs aşmayıb. Onun rəqibi Kemal Kılıçdaroğlu isə səs fərqi və faizi ilə geridədir, lakin bu da hələ onu məğlub etmir. Beləcə, seçkinin ikinci turunda ən çox səs qazanan iki namizəd yarışır. Bu turda ən çox səs alan namizəd Türkiyənin 13-cü prezidenti seçiləcək. Bu ərəfədə hər kəsi maraqlandıran bir sual var. 28 may, ikinci turda kim qalib olacaq? Tanınmış ekstrasens Sirəddin Rzayev ikinci turla bağlı proqnozlarını Yeni Sabah Azla bölüşüb. O, Erdoğanla bağlı bundan əvvəl verdiyi proqnozun qüvvədə qaldığını, ikinci turda Erdoğanın seçilərək prezident olacağını açıqlayıb. Yenə təkrar edirəm, Türkiyə prezidenti Recep Tayyip Erdoğan olacaq.